Gəlin kapilyarlar haqqında danışaq. 3 əsas bir-birindən fərqli kapilyar növü var. İndi mən onların təsvirini göstərəcəm. Bu davamlı kapilyardır. Vaxt çox sərf etməmək üçün ona əvvəlcədən çəkmişəm. Davamətçi kapilyar bədən boyunca daha çox müşahidə olunan kapilyardır. Buna görə bu kapillərlə başlamaq qərarına gəldim. Bir neçə məqamın fərqinə varacaqsınız. Burada 4 növə görürsünüz. Bu növlər bizim baxdığımız kapilyarların bir hissəsini təşkil edir. Burada nəxan qan qırmızı rəngdədir. Doğrudur. Sağ tərəfdə inə istiqamətdə kəsilmiş hissə var və əgər mənim kəsdiyim kimi damarı kəsmiş olsaydınız, siz də eyni ilə bunu görərdiniz. İndi isə iki vacib şeyi vurğulamaq istəyirəm. Buradakı iki hüceyrə arasında kiçik boşluq var. Bu hissəni daha yaxşı vurğulamaq üçün sarı ilə rəngləyirəm. Bu boşluğun adı hüceyrələr arası yarıq adlanır. Hüceyrələr arası yarıq mənim çəkdiyim kimi sarı rəngli zolaqdır. Əgər mən onu bu kəsik nümunəsi üzərində göstərsəm, o burada olacaq. Burada iki birləşmənin hüceyrə arasında kiçik dəliyi görmək mümkündür. İndi isə əlavə iki məqamdan da bəhs etmək istəyirəm. Biri burada, digər isə burada sarı rəngdədir. Onlar bu iki sarı nöqtələrə uyğun gəlirlər. Beləliklə də burada iki üç yer arasında çox gözəl birləşmə əmələ gəlir ki, biz bunu sıx birləşmə adlandırırıq. Məncə bu çox yaxşı addır. Siz onların niyə belə adlandırıldığını görə bilərsiniz. Siz burada mənim sarı oxlarımla işarələnmiş sıx birləşmə nöqtəsini görə bilərsiniz. Mənim burada göstərmədiyim başqa bir şey də var. İndi burada yaşıl rəngdə eskiz geçəyəm. Bu bir növ digər hüceyrələrin altında yerləşmiş təbəqədir. Beləliklə, bu hüceyrələr kapilyarların divarına əmələ gətirir. Lakin onların arxasında qanın hüceyrələri arası yarıq xaric olmaqla digər qatları görməməsi üçün bazal membran adlandırılan xüsusi qat var. Burada mənim yaşıl rəngdə çəkdiyim qat bazal membran qatıdır və bu bazal qatı evin bünövrəsinə bənzər rol oynayır. Bu qat əsasən proteinlənmə əmələ gəlmişdir və bizim hüceyrələrimizin bir növ əsaslı, yəni olduqları yerdə sabit qalmalarını təmin edir. Gəlin çəkək ikinci şəkli göstərim. Bu isə ikinci növ kapilyardır. Pəncərəli kapilyar adlandırılır. Siz hər iki kapilyar arasındakı fərqləri görə. İkinci şəkildə kiçik məsamələr görürük ki, biz bunları kəsiklər adlandırırıq. Beləliklə bu pəncərəli kapilyardır. Burada göstərdiyim poralar isə biz onları məsamələr də adlandıra bilərik. Belə ki onlar kapilyarın sətti boyunca yerləşmişdirler. Beləliklə, əvvəl olduğu kimi 4 hüceyrə, 4 nüvə və 1 kiçik qırmızı qan hüceyrəmiz eyni zamanda hüceyrələr arası yarığımız var. Harada yerləşdiyinə birlikdə baxaq. İki hüceyrənin belə desək bir-birinə birləşmədiyi, boşluğun olduğu yerdədir. Əvvəlki damarda olduğu kimi bazal membranı da mövcuddur ki, onu da damarı haqq etdicək şəkildə çəkərək göstərək. Bu hissədə bacardığım qədər poraları aydın şəkildə göstərməyə çalışdım. Amma sizin də hüceyrələr arası boşluq və poraların harada olduğunu görməyiniz üçün yaradıcılıq nızı işə salmanız lazım olacaq. Əminə kəskiyə nəzər yetirəndə zaman çəkdiyim qurdluşu üç ölçülü formada təsvir etməli olduğunuzə görə bu sizə çətin gələ bilər. İndi isə bizə ən çox kömək edilən və damarın daxilində yerləşən endotelial yaralərdən bəhs edəcəyik. Bu daxili silkiyə bənzər qatı göy rəngdə göstərəcəyim. Hansı ki, bu qat glikokaleks qilkokoliks adlanır. Glikokalekslər əsasən proteinlərə bağlanmış şəkərlərdir və bu cür şəkərlı protein qarışığı endotelial hüceyrə qatının içində hər yerə yayılmış vəziyyətdədir. Funksiya isə. Buradakı poralardan xariciyə keçməkdir. Yəni glikokaleksin istənilən poranın içindən keçdiyini görmək mümkündür. Buradakı kimi boşluğa girir və bu formada görünür. Glikokaleksin görünmədiyi yer isə hüceyrələr arası yarığın içərisidir. Çünki burada hüceyrələr arasında pora yox, həqiqi boşluqdur. Gəlin buradan bir ox çəkim. Beləliklə, hüceyrələr arası yarığın olduğu yerlərdə heç bir glikokaleks olmayacaq. Poralar daxilində körpü əmələ gətirən glikokaleksi isə defraqm adlandırırıq. Beləlikdə bu pəncərəli kapilyarların poraları üzərində diafraqmları var. İndi mən onun yanında ulduz çəkəcəyəm. Çünki bəzən pəncərəli kapilyarların içində glikokaliks olmur və nəticədə onların diafraqmları da yoxdur. Bu qanla uyğunluq adətən doğrudur, lakin hər zaman yox. İndi isə gəlin üçüncü növ kapilyarları göstərim bu şəkildə nəzər yetirək. Beləliklə bu damar kapilyarların ən böyüyüdür. Bu damarları davamsız kapilyar, bir digər adı ilə sinusoid damarları adlandırırlar. İndi burada da qeyd edəcəyəm, sinusoid. Bu damarları adətən qaraciyərdə rast gəlinir. Əlavə olaraq isə dalaq və sümük iliyində də ola bilər. Dəyidiyimiz kimi, bunlar ən geniş kapilyar damarlardırlar. Gəlin burada bir siyahı yaradaq. Sinusoidlər çox genişdirlər və çoxlu miqdarda hüceyrələr arası yarıqları vardır. Hüceyrələr arasındakı boşluqlara nəzər yetirin. Mən indi onları sarı rəngdə daha aydın göstərəcəyəm. Lakin bu hüceyrələr arasında çoxlu boşluqlar var ki, bu da kapilyarların qan sızdırdığı mənasına gəlir. Həm çox genişdirlər, həm də çox qansızdırırlar. Bu damar haqqında yekun mədən odur ki, onlarda haqqında danışdığımız əvvəlki iki damarla müqayisədə tamamlanmamış bazal membranın olmasıdır. Məsələn, şəkildə çəkdiyim kimi membranla örtülməyən hissələri var. Damarın müəyyən hissələrində membran olsa da, gördüyümüz kimi onlar tam olaraq damarı əhatə etmir. Beləliklə, bunu üçüncü vacib məqam kimi qeyd edə bilərik. Tamamlanmamış BM, yəni tamamlanmamış bazal membran Vəziyyət belə olduqda isə, burada glikokaleks olsa belə, bəzi şeylərin yox olması asanlaşır. Davamsız kapilyarların üzərində bir qat glikokaleks çəkirəm. Lakin glikokaleks olsa belə, hüceyrələr arası yarıqların çoxluğu və kifayət qədər sıx birləşmənin olmaması nəticəsində damar içindəkilərin xarici çıxması asanlaşmış olur. Hər bir damar tipindən aşağı doğru gəldikcə, damarların daha çox sızdırdığının şahidi oluruq. Yəni damarın sızdırma qabiliyyəti getdikcə artmış olur. Ən çox sızdıran isə bu damardır. Gəlin indi birlikdə düşünək. Məsələn, Siz indi bu kapillər damardakı hər hansı bir molekulasınız və buradan toxumaya getmək istəyirsiniz. Necə gedərsiniz? Bir yolu bu tərəfə sızıb keçməyiniz olardı. Doğrudur. Beləliklə, bir yol difuziya etməklə. Amma bu üsul siz oksigen və ya karbon qazı molekulu olsaydınız işləyərdi. Difuziya bu molekullar üçün keçərlidir. Amma deyək ki, siz bu molekullardan heç biri deyilsiniz və əvəzində daha böyük və daha yüklü bir molekulasınız. Bu halda digər tərəfə necə keçərdiniz? Qarşı tərəfə keçmənin digər yolu qovrucuqlar vasitəsilə gələ bilər. Buradakı qovuqcuğun içinə daxil ola bilərsiniz ki, bu qovuqcuq da sizi içərədən, yəni x ilə göstərilmiş yerdən digər tərəfə çıxara bilər. Və əlbəttə ki, bazal membrandan keçən zaman sürəti yavaşlayacaq. Amma ən azından hüceyrəni keçməsi üçün yol yaratmış olacaq. Beləliklə, molekulların qovuqcuq vasitəsilə daşınması ikinci yanaşma idi. Üçüncü yolu isə hüceyrələr arası yarıqdan keçid ola bilər. Burada da bazal membrandan keçmək lazım gələcək. Amma ən azından asanlıqla hüceyrənin ətrafından dolanaraq digər keçmek mümkündür. Başka bir deyimle belki de hücreler arası yarık azadlığa açılan başqa bir qapı ola bilər. Molekul bu yolu da seçə bilər. Beləliklə, bu üçüncü yol idi. Gəlin indidə dördüncü yola baxaq. Bunun üçün ikinci çəkdiyimiz şəkildə pəncərəli damara baxmalı olacağıq buraya. Əgər kiçik bir X molekulusunuzsa, o zaman buradakı poradan keçməyinizi tövsiyə edərdim. Amma əgər bağlı halda glikokaleks varsa, onu da çıxarmaq lazım gələcək. Ancaq bəlkə də digər bir yol kimi pəncərəni də istifadə edərək xarici çıxmaq olar. Elə deyil? Beləliklə, bunlar damar daxilindən xarici çıxmaq üçün olan dörd 4 yolu idi. Bura da yazmış olduğumuz siyahadakı 4 seçmə nəzər salsaq, sızdırmanın məntiqli olduğunu qəbul edə bilərik. Xüsusilə də aşağıdakı davamsız damarda hüceyrələr arasında böyük dəliklər, çoxlu hüceyrələr arası yarıqlar və hər yerdə istifadəsin mümkün qovuqcuqlar olacaq. Diffuziyada hər yerdə istifadə edilə bilsə də, pəncərələrin də rolunu unutmamalıyıq. Beləliklə dəyə bilərik ki, sinusoid kapilyar damarlarda istənilən formada damardan kənara çıxma üsulu mövcuddur.